Kəlbəcər rayonu ərazisində növbəti dəfə Ermənistan silahlı qüvvələrinin birləşmələri və qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus döyüş texnikası, silah və sursat aşkar edilib. Müdafiə Nazirliyindən bildirilib ki, müsadirə edilən artilleriya qurğuları, müxtəlif təyinatlı hərbi nəqliyyat vasitələri, əl qumbaraları və digər döyüş sursatları Kəlbəcər rayonu ərazisindəki toplama məntəqəsinə daşınıb. Müdafiə Nazirliyi Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə edilmiş döyüş texnikası, silah və sursatın bugünə dək olan siyasını da açıqlayıb. 797 atıcı silah və qumbara atan, 42 artilleriya silahı, 165 hava hücumundan müdafiə vasitəsi, 175.225 döyüş sursatı, 1440 təchizat və ləvazimatlar, 81 optik və digər cihazlar, 22 zirehli texnika, 75 avtomobil texnikası, 21 qoşqu.